izleyen herkesten videonu beğenip kanala abone olmağı xayiş edirik ve haberleri izleyerek fikirlerinizi rəy bölmesində qeyd edin. Deməli, əziz insanlar, mənim bir balaca problemim var. Mən bir kız istəyirdim, kızı elçi göndərdim, vermədilər. Bax, indi həmin kız anasına deyirəm. O boyda Cənab Ali Başkomandan 30 il Ermənistana vaxt verir ki, torpağı qaytarın, vermədilər. Gördün neçə rəşadətli ordumuz aldı o torpağı. Bax, indi mən də neçə ki xidmətdəyəm, fikirək, düşün. Sağ salamat qayıtsa belə uşaqlarla qızı qaçırdacağım, özüm deyim. Darımdan, yani nətər lazımdır. Ordumuz torpağı ala bildi, mən səndən qız alamadım, bək ki. Verəsən, verəsən, vermeyeceğim, qaçırdacağım, özüm deyim. Qərif seyirək qaçırdacağım. Baxarsan qaçırdacağım. İndi Paşinyan Qarabağa binokulla baxan kim, qızına binokulla baxarsan, özüm ver. Qızı ya ver, ya da ver, başqa variant yok. Qarabağdakı sülh monitoring mexanizmi üçün işler devam etdirilir. Oxu24.com haber verir ki, bunu Türkiye'nin Milli Müdafiə Naziri Hulusi Akar bildirib. Nazir qeyd edib ki, Qarabağda qurulacaq müşahidə məntəqələri arasında Türkiye ve Rusya Silahlı Qüvvələri birgə patrol xidməti həyata keçirəcək. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğanla Rusiya Prezidenti Vladimir Putin arasında telefon söhbəti olub. Oxu24.com-un xəbərinə görə bu barədə Türkiyə Prezident Administrasiyasının İctimaiyyət Əlaqələr Şöbəsindən yayılan açıqlamada bildirilib. Liderlər Türkiyə-Rusiya arasında ticaret əlaqələrinin artırılması, Dağlıq Qarabağ və Suriya mövzuları başda olmaqla bir sıra regional məsələləri müzakirə ediblər. Erməni silahlı qüvvələri Kəlbəcəri tərk edirlər. Oxu24.com xəbər verir ki, Azərbaycan, Rusiya prezidentləri və Ermənistan baş naziri tərəfindən imzalanmış üç tərəfli bəyanata əsasən işğaldan azad edilən Kəlbəcəri Azərbaycan ordusu daxil olur. Bununla bağlı görüntülər sosial şəbəkələrdə yayılıb. Videoda Azərbaycan hərbi kortejinin Göygöl rayonu Toğana kəndi istiqamətindən Kəlbəcərə yollanması əks olunub. Noyabrın 24-də Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev ilə Rusiya Federasiyasının Prezidenti Vladimir Putin arasında telefon danışığı olub. Oxu24.com xəbər verir ki, telefon danışığı zamanı Azərbaycan Respublikasının Prezidenti, Rusiya Federasiyası Prezidentinin və Ermənistan Başnazirinin 10 noyabr tarixli birgə bəyanatının bəndlərinin yerinə yetirilməsi ilə bağlı məsələlər müzakirə edilib. Davamlı ateşkəs rejimindən Rusiya sülh məramlı missiyasının rəhbərliyi ilə Azərbaycan müvafiq strukturlarının rəhbərliyi arasında sıx əlaqələrin yaradılmasından məmnunluq bildirilib. Dövlət başçıları həmçinin Azərbaycanlı və erməni əhaliyə humanitar yardım göstərilməsi məsələlərini müzakirə ediblər. Söhbətin gedişində 10 noyabr tarixli birgə bəyanatın bəndlərinə müvafiq olaraq nəqliyyat infrastrukturunun inşası və nəqliyyat kommunikasiyalarının açılması məsələləri müzakirə edilib. Regionda uzun müddətli sülhün təmin ediləcəyinə əminlik bildirilib. Rusiya Prezidenti Vladimir Putin Beynəlxalq Qızıl Xaç Komitəsinin Dağlıq Qarabağdakı işinə kömək üçün məqsədyönlü şəkildə 2 milyon avroluq könüllü töhfəni yönətmək təklifini dəstəkləyib. Baku.vs Oxu.az istinadən xəbər verir ki, bu barədə Rusiya Xarici İşlər Naziri Sergey Lavrov Rusiya 24 telekanalına açıqlamasında deyib. Bölgənin humanitar ehtiyaclarından bəhs edən Lavrov Moskvanın ilk növbədə BMT sistemində bir çox beynəlxalq təşkilatlarla, o cümlədən Qaçqınlar üzrə Ali Komissarlıq, Humanitar Məsələlər üzrə Koordinasiya Bürosu, UNESCO, Uşaq Fondu, Dünya Qida Proqramı, Birləşmiş Millətlər Təşkilatının İnkişaf Proqramı ilə gündəlik işini qeyd edib. Nazir həmçinin Bakı və İrəvanda fəaliyyətini əsla dayandırmayan Beynəlxalq Qızıl Xaç Komitəsinə xüsusi təşəkkürünü bildirib.
Teatr və kino aktyoru Əjdər Həmidov vəfat edib. Baku.vs xəbər verir ki, bu barədə APA-ya Azərbaycan Dövlət Akademik Milli Dram Teatrının mətbuat xidmətinin rəhbəri Cavid Zeynallı məlumat verib. O, Əjdər Həmidovun bir neçə saat əvvəl kliniki tibbi mərkəzdə vəfat etdiyini deyib. Bir neçə gün əvvəl xəstəxanaya yerləşdirilmişdi, insultdan əziyyət çəkirdi. Əjdər Həmidov 28 sentyabr 1953-cü ildə Şabran rayonunun Aygünlü kəndində anadan olub. 1979-cu ildə Əliyev adına Azərbaycan Dövlət İncəsənət İnstitutunun Dram və Kino Aktyorluğu fakültəsini bitirib. Ermənistanın müstəqilliyinin ilk illərindən bəri nəhəng kapital toplamış Xaçatursu Kiasyan Paşinyanın hakimiyyətində olduğu 2 il yarımda ən imtiyazlı iş adamı statusunu aldı. Yeni Sabah.az xəbər verir ki, bu barədə Ermənistanda nəşr olunan İrates qəzeti yazıb. O, bu müddət ərzində çox sayda müəssisə açdı və yüksək rütbəli şəxslərin ən sevimli təşəbbüskarına çevrildi. Çiçəklənən Ermənistan fraksiyasının deputatı Nayira Zöhrabyan da Facebook səhifəsində rəsmi şəxslərin saxtakar və qanunsuz fəaliyyətlərinə pul ayıran iş adamlarının şəkillərini yayımladı. Maraqlısı budur ki, son 30 ildə öz cəmiyyətini incidən və parçalanmaya səbəb olan saxtakarlıqları maliyyələşdirən, doymayan bir susuzluq yaşayan bu iş adamı Suki Asyan doymadı, heç vaxt doymadı, nəşir bildirib. İrates Xaçatur Suki Asyanın baş nazir Paşinyanın əsas dəstəkçilərindən hakimiyyətdə qalmasını maliyyələşdirən əsas güclərdən biri olduğunu yazıb. Prezident İlham Əliyev təhsil haqqında qanunda dəyişiklik edilməsi barədə qanunu təsdiq edib. Big.az xəbər verir ki, qanuna əsasən valideynlərini itirmiş və valideyn himayəsindən məhrum olmuş uşaqlar, habelə onlar arasından olan şəxslər bütün tipdən olan dövlət təhsil müəssisələrində müvafiq icra hakimiyyəti orqanının müəyyən etdiyi elmi təşkilatın magistratura səviyyəsində, habelə bələdiyyə və özəl ali, orta ixtisas və peşə təhsil müəssisələrində ödənişli əsaslarla təhsil aldı müddətdə təhsil haqqı dövlət büdcəsinin vəsaiti hesabına ödənilirdi. Artıq valideynlərini itirmiş və valideyn himayəsindən məhrum olmuş uşaqlar da övladlığa götürüldükdə də bu hüququ özlərində saxlayacaqlar. Qardaş Azərbaycanın işğal altındakı torpaqlarının 30 il sonra azadlığa qovuşmasının sevincini yaşayırıq. Yeni Sabah.az xəbər verir ki, Türkiyənin Hakim Ədalət və İnkişaf Partiyasının sözçüsü Ömər Çelik partiyanın idarə heyətinin növbəti toplantısından sonraki çıxışında belə deyib. Ömər Çelik bildirib ki, Qarabağda Azərbaycanla Ermənistanın atəşkəs razılaşması əsasında daimi sülhə nail olunması çox önəmlidir. Bu razılaşma əsasında 20 noyabrda Azərbaycanın işğalda olan Ağdam rayonu azadlıq qazandı. Qazanılan Qarabağ zəfərinin əldə saxlanılması regionda daim sülhü qorumaq çox önəmlidir. AKP sözçüsü deyib ki, Türkiyə Dağlıq Qarabağda sülh məramlı missiyasını icra edəcək. Türkiyə Böyük Millət Məclisi də artıq ordumuza bu səlahiyyəti verib. Türkiyə ordusu regionda sülhün qorunması missiyasında önəmli rol oynayacaq. Bu 44 gün ərzində bizə mənəvi və siyasi dəstək verən Türkiyə Cümhuriyyəti olub. Mənim qardaşım Prezident Rəcəb Tayyip Ərdoğan olub və bir neçə digər müsəlman və qeyri-müsəlman ölkələrin rəhbərləri olub. Azxəbər.com xəbər verir ki, bunu noyabrın 23-də işğaldan azad olunmuş Ağdam şəhərində səfərdə olan Azərbaycan Respublikasının Prezidenti Silahlı Qüvvələrin Müzəffər Ali Başkomandanı İlham Əliyev deyib. Biz bu qələbəni birlik, əzim, iradə və güc hesabına əldə etdik. Bugün müharibə başa çatandan sonra artıq qərb dairələrindən bəzi qərb liderləri məsələ qaldırırlar ki, bəs Azərbaycanın nəzarətinə keçən azad edilmiş torpaqlarda xristiyan məbədləri necə olacaq? Həm mənimlə söhbət zamanı, həm rəsmi bəyanatlarda narahatlıq ifadə edirlər deyə dövlət başçısı bildirib.